Salam değerli tələbələr, bugün sizlere say sistemleri mövzusu haqqında danışacağım. Odur ki, əgər say sistemleri barəsində məlumatınız yoxdursa və yaxud bu sizə çətin gəlirsə, diqqətlə qulaq asın, videonun müddəti də çox qısa olacaq. Qısa müddət ərzində siz bunu rahatlıqla öyrənə biləcəksiniz. Say sistemleri nələrdir? Biz ümumilikdə əşyaları və yaxud hər hansısa bir predmetləri saymaq üçün say sistemlerinden istifadə edirik. Gündəlik istifadə etdiyimiz say sistemi məhz onluq say sistemidir. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 rəqəmlərin köməyi ilə biz ədədləri yaradırıq. Deməli, say sistemleri nə üçündür? Say sistemleri müxtəlif rəqəmlərdən ibarət ədədləri yaratmaq üçün olan bir sistemdir. Bizə lazımdır burada əsas 3 dənə say sistemi. İkili say sistemi var. İkili say sistemində rəqəmləri 0 və 1-dir. Onluq say sistemimiz var. Gündəlik olaraq istifadə etdiyimiz 0, 1, 2, 3, 4, 5, 6, 9-a qədər. Bir də 16-lıq say sistemi mövcuddur. 16-lıq say sistemində diqqətlə fikir versəniz, onluq say sistemindəki 10 rəqəm bura qədər düz gəlir. 0-dan 9-a qədər. Daha sonra artıq 16-lıq say sistemində növbəti rəqəmlər bunlardır. Növbəti rəqəmlər A-dır. B, C, D, E, F və bunların da onluqdakı qarşılığı A-nın qarşılığı 10-dur, B-nin qarşılığı 11-dir, C-nin qarşılığı 12-dir, D-nin qarşılığı 13-dür, E-də 14-dür, F-də 15-dir. Sizdən soruşsalar ki, 16-lıq say sistemində ən böyük rəqəm hansıdır? 9 götürməyin heç vaxt. Çünki bu 9 onluq say sistemindəki ən böyük rəqəmdir. 16-lıqdakı ən böyük rəqəm F-dir. Desələr ki, F-in qarşılığı nədir onluqda? Onda deyərsiniz 15-dir. Baxın, 15 bu iki rəqəmli ədəd F-in onluqdakı qarşılığıdır. 16-lıqda ən böyük rəqəm F-dir. Ümumiyyətlə, say sistemi adına görə məhz o qədər rəqəmə malik olur. 2 dənədirsə 2 rəqəmə malikdir, 0 və 1. Həmişə də 0-dan başlayır say sistemləri. Tutaq ki, onluq say sistemidirsə 0-dan 9-a qədər 10 dənə. Daha sonra 16-lıq say sistemidirsə 0-dan F-ə qədər. Yəni, yenə də 16 rəqəmdən ibarətdir. Bunları bildinizsə, artıq keçək əsas hissəyə. Təbii ki, say sistemlərindən bir misal düşür və bu misal da çox sadə misal olur. Diqqətlə bunu rahatlıqla həll edə bilərsiniz. Say sistemlərindən bir-birinə keçid iki cürdür. Biri var, burada kiçik bir sxem qurum, biri var onluq say sistemindən digər say sistemlərinə keçid. Bu 16-lıq da ola bilər, daha əvvəllər qəbul imtihanlarında düşmüş, lakin proqramdan sonradan çıxarılmış 8-lik say sistemin ola bilər və bir də onluqdan 2-lik say sistemin ola bilər. Onluqdan 16-lığa, 8-liyə, 2-liyə keçməyin bir qaydası var. Həmin qaydanı indi mən sizlərə oxuyuram, siz də qeyd edirsiniz və bununla da bitirirsiniz say sistemlərinə aid birinci hissəni. Baxın, istənilən say sistemindən onluq say sisteminə keçmək üçün. Onda biz tərsinəsini eləyək. Birinci, deməli, belə yazıram, 16-lıqdan, 8-likdən, bir də 2-likdən onluğa keçirəm. Bu say sistemlərində verilmiş ədədləri onluğa çevirəcəm indi. Nəzəriyyəni də oxuyuruq. Neyirik? 16-lıq və ya 8-lik və ya 2-lik say sistemlərində verilmiş bir ədəd olarsa, o zaman ədəd əvvəlcə sonuncu rəqəmindən ilkin rəqəminə qədər nömrələnir. Əla, rəqəmlər say sistemlərinin əsasına vurulur. Say sisteminin əsası həmişə onun indeksində yazılır. Məsələn, mən belə bir ədəd yazsam, BA, bunun mütləq indeksində yazmalıyam 16. Bu 16 nədir? Say sisteminin əsasıdır. Odur ki, bu hissəni yaxşı yadda saxlamaq lazımdır. Bunu bildik. İndi keçirik digər hissəyə. Rəqəmlər say sistemlərinin əsasına vurulur. Say sisteminin əsası dedikdə, bax, bunu nəzərdə tuturuq. Rəqəmlərin üzərinə yazılanlar isə say sisteminin qüvvəti kimi göstərilir. Gəlin burada yazılanları tətbiq edək. İkili say sistemində verilmiş bu ədədi. İlk nəzəriyyədə, ilk ifadə olduğu kimi, sonuncu rəqəmindən, yəni sonuncu rəqəm budur. İlk rəqəmə qədər nömrəliyirik və nömrələmə də həmişə 0-dan başlayır. Fikir verin, 0, 1, 2, 3, 4, 5. Bu getdi, birincini yazdıq. Rəqəmlər say sisteminin əsasına vurulur. 1 vurulsun 2, görsünüz 1 vurulsun 2. Rəqəmlərin üzərində, 2-nin üzərində yalnız təbii ki, 1-in üzərində yox. 2-nin üzərində, yəni say sisteminin əsasının üzərində isə bu rəqəmlər ardıcıl olaraq yazılır. Yəni 1 vurulsun 2 üstü 5, ikinci rəqəm 0-dır, görürsünüz və buradakı 0. 0 vurulsun 2 üstü 5, 0 vurulsun 2 üstü 2, 0 vurulsun 2 üstü 1. Ardıcıllıqla bu şəkildə vurulur və ən sonunda da toplanılır. Oldu. Bax, fikir verin rəqəm ardıcıllığa. Deməli, biz buradakı rəqəmi dərhal vururuq indeksə.
və indeksin üzərində nəyi yazırıq? Rəqəmin üstündəki nömrəni yazmış oluruq. Gəlin indi buna baxaq. A5 16-lıqda. Qayda necədir? Sondan başlayaraq nömrələdik birinci 0 və 1 şəklində. Daha sonra A-nın qarşılığı artıq 10-luqda yazmalıyıq. 10. 10 vurulsun 16 üstü 1, üstə gəl. 5 vurulsun 16 üstü 0, 5 vurulsun 16 üstü 0 və nəticədə 10 vurulsun 16 üstə gəl, 5 vurulsun 16 üstü 0. 10-u 16-ya vuranda eləyir 160, 5 vurulsun 16 üstü 0 da 1-dir. 5 vuraq 1, bu da eləyir 5. 160 üstə gəl 5, 165 edər. İndi sizin üçün tapşırıq yazıram, siz də bunun həllini yazarsınız. Məsələn, 10-luq say sistemində verilmiş 1, 1, 1, 0. 10-luq say sistemi deyirəm, 2-lik say sistemində verilmiş bu ədəd. 10-luq say sistemində nəyə bərabərdir? Qaydamız necədir? Sizə deyim, siz düzgün cavabı yazarsınız komment hissəsinə, şərh bölməsinə. Nömrəliyirsiniz əvvəlcə, sonra rəqəmləri başlayırsınız indeksə vurmağa. 1 vurulsun 2 üstü, tutaq ki, neçə? 1 vurulsun 2 üstü neçə? 1 vurulsun 2 üstü neçə? Bax, bu şəkildə, deməli, həll edirsiniz və düzgün cavabı yazırsınız. Keçirik bir növbətinə, 10-luq say sistemindən istənilən say sisteminə keçmək üçün nə etmək lazımdır? Bax, biz bayaq nəyi öyrəndik? Biz öyrəndik ki, digər say sistemlərindən 10-luğa keçid nə cürdür? Digər say sistemlərindən 10-luğa keçid vurma qaydası ilədir. İndi də 10-luqdan, biz 10-luqdan keçəcəyik 16-lığa, keçəcəyik 2-liyə. 8-lik düşmür deyə, 8-liyi mən yazmıram, amma qayda eynidir. İstənilən say sisteminə keçmək üçün 10-luqdan qayda bölməkdir. 10-luq say sistemində verilmiş ixtiyari bir ədəd olsun. Ağlınıza nə gəlir? Məsələn, mənim ağlıma ilk 245 gəlir. 10-luq say sistemində verilmiş bu ədədi, əgər sizdən tələb eləyirsə 16-lığa çevir, 245-i 16-ya böləcəksiniz. Nə vaxta qədər qismətdə elə bir ədəd alınsın ki, o 16-ya bölünməsin. Görürsünüz, yenə deyirəm, qismətdə elə bir ədəd alınsın ki, bu 16-ya bölünməsin. Məsələn, elə 16-nı bölürəm mən əvvəlcə, 245-i 16-ya bölürəm. 24-ün içində 16 bir dəfə, bura bir dəfə, 24-dən 16 çıxıram, burada qalır deməli 8, 5-i aşağı düşürürəm, 85 16-ya böləndə, deməli 5 dəfə, 85-dən çıxıram 80-i, qalıqda qaldı 5. Burada əsas məsələ qalıqları yazmaqdır, bir də qismətləri. İndi görürsünüz, 15-in özü artıq 16-ya bölünmür deyə əl saxlayıram. Və müəllim, bunu necə etmək olar? Aldığımız cavabı tərsinə yazırıq. Amma biz bunu 16-lığa, yalnız 16-lığa keçirəndə, əgər burada 15 alındısa, 15 rəqəmi var 16-lıqda? Yox, 15-in qarşılığı F-dir. Deməli, biz onda yazmalıyıq tərsindən F və qalıqdakı bu 5-i. Gəlin indi nümunələr üzərində bu tərəfdə baxaq. Görək nə cürdür? Bir saniyə. Aha. Nümunələrə baxaq, deməli, əvvəlcə nəzəriyyəni oxuyaq. 10-luq say sistemindəki ədədi çevirmək istədiyimiz say sisteminin əsasına bölmək lazımdır. Yəni, 10-luqdan 16-lığa tələb eləyirsəz, keçirmək istəyiriksə, 16-lığa bölməliyik. Və yaxud 10-luqdan 2-liyə keçirmək tələb olunursa, 2-yə bölməliyik. Biz gəlin nümunələrə konkret olaraq baxaq. Birinci nümunəmiz bu olsun. Mən bir bunu çərçiviyə alım. Bu hissə. Birinci nümunəmiz budur. Deməli, 76 ədədidir, biz bunu 10-luqdadır, 2-liyə çevirmək üçün neyiniyirik? 2-yə bölə-bölə gedirəm, fikir verin, 76-nı 2-yə bölmüşəm, qismətdə almışam, bu hissədə 38, qalıqda 0. Qalığı da yazıram, yadımdan çıxmırıq, çünki mənə lazım olacaq, düzəcəm. 38-i 2-yə böləndə, deməli, 19 qalır, qalıqda 0. 19-u 2-yə böləndə, eləyir 9 dəfə, 19-dan 18 çıxıram, qalıqda da 1. 9-u bölürəm 2-yə, 4, qalıqda 1, 4-ü 2-yə bölürəm. Deməli, 2 qalıqda 0, 2-ni 2-yə bölürəm. Qalıqda 0, qismətdə də 1. Aldığım cavabı nə edirəm? Tərsinə düzürəm. Yəni, bu hissədən başlayıram düzməyə. Fikir verin. Və burada da cavab nə olur? 1, 0, 0, 1, 1, 0, 0. Eynən burada yazdığım kimi. 1, 0, 0, 2 dənə 1, axırda da 2 dənə 0. Keçir indi bir növbətinə, daha böyük ədəd verib. 186, bu dəfə 16-lığa çevirmək. 186-nı 16-ya böləndə, burada qalır 11 dəfə. 11 vuraq 16, 176 eləyir. 186-dan da 176-nı çıxanda 10 qalır. Fikir verin, 11 qismətdə qalıqda 10. Mən götürüb bunu bu şəkildə yazsam, bu səhv olar. Yəni, bunu 11 kimi yazım, tərsindən düzəndə, bunu da 10 kimi yazım. Bu yazılış səhvdir. Çünki 16-lıqda, yalnız 16-lıqda, əgər 11 alınıbsa bu, 11 kimi yox, 11-in qarşılığı olan B yazmalıyam.
10-dursa bu qarşılığı A yazmalıyam. Deməli tərsinə düzəndə bu hissədən başlayıb düzəndə BA olur. Bu da düzgün cavab. Aşağıda vermişəm və indi 65-dən ədədini onluqdakı ikiliyə çevirək. Başladıq 2-yə bölə-bölə getməyə. 65-i 2-yə böləndə qalıqda 1. Qismətdə isə 32. 32-ni 2-yə böləndə qalıqda 0. Qismətdə 16. 16-nı 2-yə böləndə qalıqda 0. Qismətdə 8. 8-i 2-yə böləndə qalıqda 0. Qismətdə 4. 4-ü 2-yə böldükdə deməli 0. Qismətdə 2. 2-ni 2-yə böldükdə 0. Qismətdə də 1. Bu da sualın düzgün cavabı. Odur ki, say sistemlərinin əsas hissələri qeyd elədim. Və imtihanda da sizə bu tipdə bir sual düşərsə, mütləq məhz dediyim qaydaları tətbiq eləyərək düz yaza bilərsiniz. Çox sadə bir mövzudur. Deməli, 16-lıq, 10-luq, 16-lıq, 2-lik, 8-lik say sistemindən 10-luğa keçid zamanı nə etməliyik? Bir də 10-luqdan digərlərinə keçid zamanı nə etməliyik? Bunları bilsəniz kifayət edər. Bugünlük bu qədər. Bir növbəti dərsimizdə görüşənə dək sağ olun.